Ətir insanın ruhuna toxunuşdu. Bir nəfəslə qurulan xəyallar, yada düşən xatirələrdir. Ətir həsrəti yox edən, uzaqları yaxınlaşdıran, sevdiklərini əl çatan edəndir. Elə buna görə də sizin üçün açıq parfüm sayəsində ilk Azərbaycan brendi İdəni yaratdıq. Ətirlərimizin necə hazırlanması yəqin ki, sizə də maraqlıdır. Necə? Əsl fransız ətirlərindən bəhrələnərək. Yerli və fransız ətdarların özəl resepti ilə dünyanın ən məşhur laboratoriyasında hazırlanan qoxular məhz sizi simvolizə edir. Seçiminizi İdənin Fransada hazırlanan 7 gözəl, xan, xəmsə kolleksiyalarından edin ki, minlərlə insan arasında sizi fərqli edən öz ətriniz olsun. İdə, biz sizə unudulmazlıq vəd edirik. Hala mən bu boyda yol gəlmişəm ki, sən mənə bu sözləri deyəsən. Başa düşdün ola məni, mənə də anatik deyərlər. Bu dəfə sizin heç bir variantımız yoxdur. Sonra mənə heç kim deməsin ki, ha, belə alındı, gələn dəfə inşallah düzələr. Mən heç bir atmaska qəbul eləmirəm. Özü də ki, əlimdə sübut da var. Nədir bu? Uşaq. Nə uşaq ala, diqqətlə bax adamın gözünə girir. Bu uşaq dögür. Bu kişidir. Kişi. Karoci, o yan bu yan olsa sənin yaxınla tutacaqəm ha. Siz narahat olmayın. Nə lazım sizə eləyəcək. Lap doğuşu da özüm qəbul edəm. Saçma ala. Bir dənə o qalmış ki, taxın kişisi mənim arvadımın... Bəsdir də, ağa Natiq, bəsdir də. Siz narahat olmayın. Nə lazımsa eləyəcək, necə deyirsinizsə eləyəcək. Necə mənə bağışlayın, nə affod eləməyəm. Doktor, bir dəxə olar səni.
Doktor, birincisi bu sefer şirinli gün. Siz ne danışırsınız? Biz rüşvet almırız. Ay ne rüşvet kurban oğlum sana. Şirinli diye. Özde firminli şirinli. İkincisi de ki bilirsen de üzümü derende salkımı ele dartmalısan ki gileleri yere sökülmesin. Ben başa düşürsen. Doğrusu başa düşmedim. Biraz açık danışın. Valla oğlan uşağıdır. Neçe illerdir gözleyirəm. Ehtiyatla davran, budağını dartanda meyveleri tökülməsin. Narahat olmayın. Birinci dəfə deyil ki. Çok sağ ol. Özüm kimi olay ola. Ay kişi, aklıma bir şey gəlib deyirəm. Belki sən uşağın doğulmasında iştirakı gəlsin. Nə dedin? İndi hamı el eləyir də, çəkirlər uşağın doğulmasını. Doğrudan ne? Alım əlimə kameranı, arvadımın doğmağını çekeyim, atım Instagram'a, hə? Əla. Bravo, sənin adıma torpaq var idi, ha? Durur o. Əlbəttə durur. Əla, gedim papağımı orada yerə soxum. Burada əcibdir. Yaxşı da, yaxşı. Sən de görüm uşağın adını nə qoyaq? Sən ondan narahat olma. O mənli idi. Dur ayağa da, evakuator çağırırım sənin üçün. Rudolf necə addır? Burası oğlum üçün ad axtarıram. Dedim bəlkə səninlə məsləhətləşim də. Kül kimi adlar var. Rudolf nədir? Əşi, o qədər qohum əqraba var ki, bütün adları zanit eləyiblər. Ona görə dedim ki, sən də cavan oğlansan, bir-iki dənə təzə ideya verərsən. Başa düşdüm. Riyad necədir? Salam duası var. Yox, deyirəm at kimi. Riyad necədir? Ala yox, Riyad əmim oğludur, Riyad olmaz. Bəs Röyal? Röyal da xalam oğlu. Rəvan? Rəvan bacanağımdır. Tunar? Tunar da kirvəm. Nə bilim, Banapart? Banapart da bibimin əridir. Bibinizin də adı yəqin Josefinadır, hə? Ala, ələ salmışam məni. Ondansa bir-iki dənə təzə variantdır. Çatdıq. Nə? Çatdıq? Çatdıq. Tapdıq var idi, çatdıq da var idi. Amma çatdıq yox idi. Yan, çatdıq yoxsa çatdıq? Yox, deyirəm ki, çatdıq, saxla maşını. Əri. Ha, bura yaxşıdır. Tak. Raqif yox. Rafael yox. Səməndər yox. Mütəllim. Mütəllim. Bax, bu yaxcı addı. Buna bir dənə plus. Serjant Musayev, sənədlərinizi zəhmət olmasa. Xeyr ola. Yol hərəkət qaydasını pozmuşsunuz. Ona görə də elektron protokol tərtib edəcəm. Protokol, Adın nə oldu sənin? Mütəllim. Mütəllim? Həyf bu addan. Gül kimi ad tapmışdım. Bu da belə getdi. Alo! Bəxtiyar! Qovşim uşaqları da götür. Gəl ginən tur firmiyə. Ala rahat tapacaqsan, Bakın portun yanındadır. Bakın port deyirəm, port Bakının yanındadır. Hə, çox, yes, sağ ol. Nəysən çatmışıq? Şamı deyən yer budur, Paşa dayı. Ay, Paşa dayı deyil, Paşa oli dayı. Ay, mən oradan bilirim, dayıdır, əmidir.
Aya, birinci dəfədir İ rayondan İ Bakıya gəlmişəm. Hə, mən heç vap şey olmamış. Oy, hə. Gəl. Paşaxoğlu deyəsə xoş gəlmişsiniz. Çox sağ ol oğlum. Kofi Amerikanı. Yox, çay Azərbaycanı. Deməli belə. Mənə sabaha Srotsni 4 dənə bilet lazımdır. Özü də promoy Moskvaya. Gəzməyə gəlirsiniz? Yox. Biz Əfqanistan veteranları açığı hər il bu vaxtı Moskvada görüşürük. Aydındır. Pasportları verə bilərsiniz. Əri, nəşə olmayın. Bax, bu Akifdir. Dəmir adam. Fil gücü var elə bil zalim balasında. Qadaş, bir daha bak daldan verin. Ben gelsin. İşte sen bana. Ama Akif'in bir problemi var. O kontuzyadan sonra hiç ne işitmiyor. Ana, kör sen. Kör sen. Ay, kör müsen? Divara girin. Bu Behruz'di. Əfqanistanda ən yaxşı sapyor idi. Ah, necədir? Bu nədir? Bu, qardaşım, əsl usta işidir. Bir yerə də köpoğlu deyə bilməz ki, bu maşına kraska deyib. Amma Bəhruzun bir problemi var. O daltonikdir. Aa, ələ salmışam məni. Qardaşım, apar bunu maşın bazarına. Bir yerə alverişi desə ki, buna kraska deyib ha. Gəlin mənim üzümə tüpürərsən. Bu Bəxtiyardır. Sovet ordusunda onun kimi snayper yox idi. Baba. Baba. Qurban ölmə. Babacan ölmə. Gözlərim qaralır. Baba, sənə qurban olaram. De görüm qızılları harda gizlətmisən? Bütün hali yoxumu. Bağımızdaki dar ağacının altında açtırmış. Ha, baba öldü baba. Ha, öldü baba. Baba çok sağ ol baba. Çok sağ ol baba. Ben varlıyam. Ben varlıyam. Ben milyarderim. Bəxtiyarın sadece bir problemi var. Askıranda her şeyi yadından çıkartır. Baba, kurban olup ölme. Baba, de görüm kızılları arada gizletmişsin. Baba, baba, baba. Ha, bu da ki benim pasportum. Aha, o da geldiler. Gelmişsiniz. Çay, kofi. Yok, çok sağ olun. Biz öyle seher tezden çay içtik. Üstünden de... Hala havaya verirler. Ha? Ha. Onda üç tane çay. Üç tane de kofi. Üç tane de döner. Ha. Bunlar da kalmaz çöreğine zaten ver. Bunlar da gitsinler. Hala bir daha diyanında. Hala biletler için gelmişim buna. Ha, narahat olma. Her şeyi getirmişim. Buyurun. Bu nedir? Şekirdi de. Vize için. Aa, Moskva'ya geriye. Hala? Moskva'ya! Aa, özür istiyorum. Ver onu bana. Buyur. Bu da Moskva vizası için şekil. Hala bir daha de yanında. Hala Moskva'ya vize lazım dögül axı. Mesela lazım değil. Narahat olmayın. Ne lazımsa biz təşkil edəcəyik. Transfer, ateliye yerleştirme, sığorta, bir sözle konfortlu səyahətiniz için her şey. Bravo. Sığorta ne için lazım deyim? Eşi Moskvada ölüm zadeləsin. Qohumlarıma pul verəcəklər. Onda gerek nənəmi de özümdə aparım. Onu niye? Arvat fotoda deyim. Mənə de bir iki tane borcum var. Bir de arvat özünü samolyota çatdırsaydı. Eşi gic gic danışma lan. De görüm,
Səncə samolyot sabah nə vaxt uçacaq? Axşam. Onda mən deyirəm səhər. Ala axşam. Səhər. Gəl spor eləyək, ucuzan evə qədər məliyir. Gəz. Buyurun, hər şey hazırdır. Sabah səhər saat 10-da havalimanında olun. Əlaçı. Çox sağ ol oğlum. Ha, getdik. Davay ala mələ. Ala, əgib də ala. Akif dur da. Siz gəlin, mən dönəri gözləyirəm. Ala dur görək, nə dönər. Xoş gəlmisiniz. 50, 100. Yox, qədəş. Zarlamam. Deyirəm, 50 milli parfüm olsun, yoxsa 100? Hə, başa düşdüm. Baxır qiymətə də. Narahat olun. Bizdə hər qiymətə parfüm var. Mən Moskvaya gedirəm. İstəyirəm oradakıları bizim milli parfümümüzlə təəccübləndirim. Nə məsləhət görürsən? Məsəl üçün, Mujda, Sambal, Hakaribut. Bir de ağa. Axırıncısı neydi? Bakari Wood. Harry. Elə o. Verim. Harry Wood. Yox, oğlum için ad axtarıram. Hakari Wood. Ağanatik oğlu. Ay Allah. Hakari Wood'dan üç tane ver. Göydə uçan quşlara ver. Kak variant pistol. Amma didiklər bün hamısını ver. Mən özümə də ver. Mən Əfqanistanda slujit eləmişəm. Elə-elə ki, adıma layiq olsun. Onda Black Afghan. Nə? Düzdür, Black biraz işləri körləyir. Nun içi o. Halal olsun sənə. Havada tutdun. Ver gəlsin. Sağ ol oğlum. Наташа, я перелетела в общем Баку. А вас какой женщина рядом это объявлялка? Алло, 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 Володя. Вовсе нет. Володя, Володя, Володя. Вовсе нет. Да, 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 я понял. Володя, Володя, Володя. Алло, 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 Володя. Алло, Москва. Очень алло, Москва. Ошибкадан усавда. Sözünü değer yerinde At ve çattı nitkide Güzgüsünde özellik Aha natik İşinde mutlak dakik Kayda kanunla
şara, həmişə şərikdir ağa natiq. Can deyən, can eşidən, sözündə məntiq. Xeyrə şara, həmişə şərikdir ağa natiq. Xeyrə şara, həmişə şərikdir ağa natiq. Eh, Moskva, Moskva, gözlə bizi, gəl rüyanıva. Şəriktir ağa natiq. Can deyən, can eşidən, sözündə məntiq. Xeyrə şərə, həmişə şəriktir ağa natiq. Xeyrə şərə, həmişə şəriktir ağa natiq. Dayı, ay dayı, hə? Sən də bu Rusiyata gedirsən? Yox, mən Moskvaya gedirəm. Nə təyyarə Moskvaya? Bəbizə dedilər, təyyarə Rusiyata gedir. Bravo. Bu mənim oğlumdur. Düzdür, hələ at seçməmişəm o üçün. Amma böyüyəndə onu elə oxutdurəcəyəm ki, professor olsun. Daha bunlar kimi bir savad yox. Düz deyirsən, axsaqqal. Amma öz aramızdır. Sən can düzündə görün, bu samolyot hara uçur. Rusiyaya, yoxsa Moskvaya? Adın nə oldu sənin? Zəki. Yaxçı adı idi. Bağışlayın, sizdə konfet yoxdur. Sən azmısan? Yox, deyirəm ki, qulaqlarım batır. Sizdə konfet yoxdur. Bu yox. Karsan sən. Bunu? Bunu da arxadadır. Yemək hərdə qaldı, acından öldüm əmələ. İstəmirəm. Çox sağ olun, şəxsiyyət müəllim. Bəs bunu neyiniyim? Hələ yetim bir sıra. Başa düşmədim. Ekonom klasa. Oğlum, sən bunu rəhləsən, baba sənə bu konfeti verəcək. Qorxma oğlum, mən sənə kömək eləyərəm. Gəl bir yedə rəngləyək. Bax, dur nə qəşək alınar.
Aha, gel bir daha burası kaldı. Heh, geldi. Oğlum renkledin? Aa, her şey renkli, bayağı renkli. Yok oğlum, bu konfeti sana yok, emniyet düşün. Çok kısmete bak. Bahtiyar! Selma. İşidirəm sizi. Hanım, Moskva nə qədər qalı? Təxminən 1 saat 40 dəqiqə. Ha, çox sağ olun. Bəxtiyar! Selma. İşidirəm. Hanım, Moskva nə qədər qalı? 1 saat 40 dəqiqə. Ha, çox sağ olun. Bahtiyar! Selma! Moskva'ya 1 saat 40 dəqiqə qalıb. 100%? Milyon faiz. 100%? Milyon faiz. Ola, Bəhruz! Tez gəl bura, tez! Aa, nədir? Səncə Moskva'ya nə qədər qalıb? 1 saat 30 dəqiqə. Mən də deyirəm 1 saat 40 dəqiqə. Nədən spor eləyirik? Uduzan, mollanın təpəsindən öpür. Davay. Kes. Kes. Tez ol. Xanım, Moskva'ya nə qədər qalıb? 1 saat 40 dəqiqə. Davay, get öp. Gələn səfər uduzan, mən öpsün. Ola, giz-giz danış ola. Nədən susar sən? Ha? Başı xarab olur. Ha, sən məni tanıyırsan. Ha, sən bilsən, mən səni dinləyərəm. Bahtiyar. Selma. Acı. Burada yaşıl çamadan görməmsən. Yox. Necə görməmsən, mən burada baxmışam axı, mən burada baxmışam. Haradasa burada olmalıdır. Yəni dəqiqə oradadır. Baxın bir də oradadır. Yox, bir də tərpən. Buradadır bəlkə. Yoxdur, burada. Burada da yoxdur. Ah, bəlkə buradadır. Ana, nə edirsən? Çamadan axtarım, ağsaqqal, bağışla. Estağfirullah. Bu mürtədlər adamdan göydə də əl çəkmirlər. Əşiyə səmləşmə gedən kişi. Boş şeydir. Ola, bir də ağa. Mən səni tanıdım. Sən mənim klientim olmuşsan. Əsas odur ki, sən mənim klientim olmayasan. Onu izləyirsən. Bravo. Moskva'ya xeyr ola. Qayfavatlığa gəlsən. Estağfirullah. Yox, yasa çağırırlar. Ola, sən Moskvada da yasa aparırsan. Ha da. Moskvadan sonra Peterdə 2 dənə yas var. Oradan Xabarovskə gedirəm. Oradan da Praqaya. Ola, sən lab əməlli başlı qastrola çıxmısan ki. Maşallah deyil, göz deyər. Bravo. Sən mənə öz WhatsApp-ımı ver. Yaxşı klientlər olanda ötürüm sənə də. Şimdi mən də WhatsApp nə gəzirik? Mən köhnə kişilərdənim. Ala, köhnə kişinin cibində rıçıqa bloknot olar. Gələ, yaz bura. Bax. Bu mənim ev nömrəm. Okey. Bu Instagramım. Bu Telegramım. Bax. Bu da TikTokum. Hə. Əgər Bakıda olmasam, Skype ilə onlayn yaz apara bilərəm. Al. Slatki Persik Official. Eyim de ola. Sağ ol. Tamam Melik. Çok seker işi. Fresh tez ol. Cemal seni gözlüyor. Telestirme yine kardeş onu. Yazık adamdır.
Budur yazıq. Yaxşı ki, sən onu tanımırsan. Nəriman? Ora mən bunu yaxşı tanıyıram. Hara aparırsınız ki onu? Interpolda axtarışdadır. Aparırıq təhvil verməyə. Hala Bakıdakı zibillərin az idi. İndi də keçmişsən mecudunlar orda vurayım niyə? Get badımcanlı sürü. Hala, o gedmə. Düşərsən bir gün badımcanlıda. Görüm, özün necəsən? Yaxşı deyiləm. Hələ ki. Geç yerivə. Xoşum gəlir də sənə kimi kişilərdən. İstəyirsənsə Bakıya gələndə görüşək. Ver nömrəni yazım. Sən də al, iyi də. Düşəcəksən qarın ağrısına yenə. Bilirsiniz bizlə kim bir yerdə uçur? Ona bax o. Ala, bu mu deneyim? Nə tez bıraqdılar ha bunu? Ala, yox. Moskvaya aparırlar. Bildim ha, orada da zibilləri var. Şo, davay, smen şiva. Udusan Nərimanı şillə vurur. Davay. Smen, şey, go. Davay, getdim. Dinəm Azərbaycan, iki doğulanlarda eşq olsun. Bir dəhə, beş vur, qardaş. Gəl, sən də bura. Hay, maladis. Gəl, sən də bura. Ha, bura bilmirsən, problem yoxdur, özüm buraram. Dert yok. Gözde kulakta olmak lazımdı. Alçağdan ne düşün gözde ne var? Ay, başladı. Ne başladı? Diyesem başladı. Ne başladı? Ama kömək edin. Nə olub qardaş? Kömək edin, arvadım doğur. Bir dəqiqə deyən da, həkim var burada. Mən həkiməm, nə olub? Ala, bacıya kömək eləmək lazımdır. Narahat olmayın. Xanım, narahat olmayın. Narahat olmayın. Zəhmət olmasa A deyin. Hər şey aydındır. Deməli, ağıl dişləri çıxır. Bir-iki günə ağrılar kəsiləcək. Ala, nə ağıl dişi, ala, adam doğur, Onda mən ni deyil, mən diş həkimiyəm. Həkim elə həkimdir də. Davay, kömək elə, ala. Bir dəqiqə, bir dəqiqə. Bu nədir, ala? Al, bəs bıçağı nə ilə dartıb çıxartacaq? Ala, çıx, rədd ol, ala, burdan, ala. Ay, cəmat. Kömək eləyin, burda arvad doğur. Mən bilirəm nə eləmək lazımdır. Gəlin, skoraya zəng eləyək. Ala, skora yerdə güc bələyənlə gəlib çatır. Abıya necə gəlib çıxacaq? Sakin. Məncə doğacaq. Məncə doğmayacaq. Təsbar eləyə. Təsbar eləyə, nədən? Udusan biznes klasdan bir şey əkişdirir. Razıyam, bölüm, bir dəfə bölüm bunu. Bəstirin də, siz də yer tapmışsın spor eləməkə. Həkim də ala. Yol verin, yol verin. Yol verin, yol verin. Ada yol verin. Bu nədə, ala? Mən eləməm, yeməyi verirlər. Yol verin. Ala, sən də bəstidə bu qədər yedin. Dedim, axı, qarın ağırsına düşəcəksən. Ay, Allah. Adamın da paxılığı tutdu. Vaxt gələndə sən də ata olacaqsən. Ata nədir? Mən ana olmaq istəyirəm. Ana! Bas bayra, bas bayra burda! Ay, cəmaqat!
Hey cemaat! Hey mullah mı ki bir şey eləmək lazımdır? Ne diyorsun sen orada? Görmürsən uşaq gəlir, gəlir! Estağfirullah! Hala, gələnlər onluq deyil. O ancaq gedənləri yola salır. Narahat olmayın. Mən pilota deyərəm, təcili olaraq iniş etsin. Bir dəvə, bir dəvə, bir dəvə. Diyanın, nə təcil iniş? Dəli olmuşsunuz? Tut, pilota heç nə demə. Az, sən də hələ doğma, sonra doğarsan. Moskvada vacib görüşüm var. Vaxtında orada olmalıyam. Heç nə lazım deyil. Hər şey keçdi. Deyəsən, mən də doğuram. Saxlayın samolyotu! Ala, otur yerimə, ala artisti eləmə gidən. Qardaşım, adın nə oldu sənin? Şəxsiyyət müəllim. Nə? Şəxsiyyət müəllim? O nə gözəl addı bu. Şəxsiyyət müəllim, bu mənim oğlumdur. Arvadım da hal-hazırda roddomdadır. İstəyirsən, söhbət eləyək, mənimkilər də biraz gözləsin. Üstəlik, oğluma da sənin adımı verərəm. Hə? Tut. Böyük oğlan olsun. Sağ ol. Allah başa izə eləsin. Tak. Şəxsiyyət. Sağ qədəş. Uşağın adını həll elədim. Şəxsiyyət. Açalımı. Bəh, bəh, bəh. Əcəb gözəl qoxusu var. Sağ. Nə qoxusudur o elə? İydə parfüm. Hə, biraz mənim də üstümə burada. Ola, sənin kimi həşərata duxu yox. Dixlafos vurmaq lazımdır. Hörmətli sərnişinlər, xahiş olunur yerinizə əyləşəsiz. Yarım saatdan sonra sizə yemək veriləcək. Necə? Yarım saatdan sonra? Ay, cəma! Acından ölür ye. Çay yok ama kofi içer. Proj neyle? Tuvalet erdedi. Tuvalet. Tuvalet. Tuvalet erdedi. Acaba tuvalet erdedi. Tuvalet. Bu neydi? Kopma vazduşunu yamadı. Bəlkə qollarımı açasınız. Az qalır. Bir az da döz, 10-15 ilə açarıq. Buyurun. Xanım, bizə 2 dənə su gətir. Bir dəqiqə gətirirəm. Ala, bura bax. Sən vaykamatda zatda Susaynə tanışın yoxdur. Niyə soruşursunuz? Uşaq üçün narahatam. Bax,
bahçasını həll eləmişəm. Məktəbində. İnstitutu da söz veriblər. Bir dənə qalıb vaynkomat. Uşağın neçə uşağı var? Başa düşmədim. Deyirəm ki, uşağın üç uşağı olsa, onu onsuz əsgər aparmırlar. Ala, uşağın özü var ki, uşaqları da olsun. Öldürür səni. Şef, her şey hazırdı. Dermanlarını vermişim, indi yatacaklar. Ne derman? Ayda, deyəsən tez gəlmişəm. Bir dəqiqə. 3, 2, 1. Şo, şef, hər şey hazırdır. Dərmanlarını vermişəm, indi yatacaqlar. Ya sən nə axmaq adamsan, qollarımı aç. Sən də gəl. Heç kim yerindən tərpənməsin. Təyyarə bizim əlimizdədir. Öpürəm səni, qardaşım. Sağ ol. Nə olub, ala? Nəyə baxırsınız? Kinoda görməmsiniz, terroristlər təyyarəni Braziliyaya uçurdur. Hə, kakraz deyirəm, gedib Tarrida'nı da görərik. Tarrida İspanyadadır. Onda gedə İspanya, kinodaşı kimi. Dərviş Madridi partladır. Madrid'i yok, hep Paris'i. Ala sen bir dakika sesini kes de. Sana göre indi hiç yana gidebilmeyecek. Belki İran'a gidey, ha? Yok. Gelin birinci İsrail'e gidey. Ben orada doğaram, ondan sonra gider İran'a, ha? Estağfurullah. İsrail'den sonra bizi İran'a bırakmazlar ahi. Belki Dubai'ye gidey, ha? Mubi'ye estağfurullah. Ne olur ki? O da müsəlman ölkəsidir də. Bir dəqiqə. Deyirəm, bəlkə Dallancıya gedək. Kəsin səsimizi. Tək mən bilirəm hara gedəcək. Şef, bu qardaş düz deyir, bəlkə Qallandıya gedək. Ah, Bəxtiyar, gəl spor eləyək. Məncə Argentinaya gedirik. Uduzan bir sən eləyir. Hələ, Daltonik. Bura gəl. Bura gəl. Polisə zəng elə. Sən idi, mənə şillə vuran. Əşi, deyirəm, olan oldu, keçən keçdi də. Qırmızı, sarı, göy. Amma mən svitdən göyürəm ki, alı. Neynədim? Gül kimi gözlərim düzəlmişdi. Sən mənə canım, bir dənə burada, bir dənə burada. Düş qabağıma. Sən də bunları götür, apar biznes klasa. Ha? Biznes klas? Ha, nə yaxşı? Ömrümdə biznes klasda uçmamışam. Şördəsə, mənə bir dənə qara ekran al. Keç bir tərəfə. Keç bir tərəfə. Sən də. Atın silahları yere yoksa pusat, deşik deşik eləyərəm bunu. Bir daha diyan, keçim arxaya, yoksa üstüme qan sıçrayar. Bala, mən zarafat eləmirəm ha. Ölə mən də zarafat eləmirəm. Bir dəqiqə diyanın, bu nə məsələdir? Saçmısınız? Bilirsiniz mən kiməm? Bu bizim təyyarədir. Təyyarəsiz ola bilər, amma biz de eskaz mənimdir. Nə durun buradan? Ben dile bulabilirler.
Həkim var burada. Var. Mənə yol verin. Mənə yol verin. Mənə yol verin. Qardaş, a elə. Sən yerində olsaydım ora iki dənə implant diş qoyardım. Nə diş? Onun ayağı yaralıdır. Ay xanım, başa düşün. Mən diş həkimiyəm. Həkimsən? Bir şey elə də. Yaxşı. Bək tutun onu. Bu saat nervisini çıxarım, plomluyum. Dur! Qurbanım sənə, öldürməyin məni. Nə qədər istəyirsiniz, pul verim sizə. Mənə sənin pulun lazım deyil. Şef, deyirəm, sizə lazım deyilsə bəlkə mənə versin. Hər ay 38 manat kredit verirəm. Kəs səsini! Qurbanım, öldürməyin, nə olar? Öldürməyin. Mən səni öldürməyəcəyim. Çox sağ ol. Soyum. Bax, işte nə? Soyun deyirəm sənə! Bu da... Giz giz danışma. Nəriman onlardan döyür. Allah dəksin önündə həm sağ biridir. Orumuzun. Nəsə? İtil gedə kanama. Qalım qaz, anlarsan, öldürün məni. Ölüm sənin üçün böyük şərəf alardı. Rəttol gedə kanonda bir avur ol. Nə oldu məllim? Sənə canımı verdilər. Zəmaniyə baxı. Göydə də adamı vəzifədən atırlar. İndi isə siz. Nə deyirəm ki? Biz, deməli biz. Dayanın. Kəlmə-i şəhadəti deyin. Onlardan işin yoxdur. Onlar mənə görə buradadılar. Öldürmək istəyirsənsə məni öldür. Problem yoxdur, elə səndən başlayar o. Onda icazə ver. Oğlumla vidalaşım. Heyf ki səni görə bilmədim. Səni qucağıma alıb yanaqlarından dişləyə bilmədim. Səni böyüdüb boya başa çatdıra bilmədim. Amma bilirəm ki, sən dostoyn oğlan olacaqsan. Çünki ağa Natiqin oğlu başqa cürünə ola bilməz. Sən niyə ağlayırsan? Ay, axırıdır, kredisi verməliyəm. Neyse, sen de böyle gittin. Adımı da anon koyar. Tüm variantları bu bloknota yazmışam. At silahı yere, yoksa vuracağım onu. Götür onu yerdən, amma akuratli. Bu əclaflardan nə deyirsən gözləmək olar? Narahat olmayın. Mən bilirəm nə eləmək lazımdır. Aha, Nati, dilim hava olsun sənə. Aha, sən olmasaydın, biz üçün o dünyadaydıq. Ala, mən yox. Oğlum bizi qısardı. Ala, oğul belə olar, Anasının bətnində ola-ola atasını spasat elədi. Ala, nə oldu? Yenə alınmadı. Elə bilirsən, səndə alındı. Karoçi Moskvaya satan kimi zdavat verir sənə polislərə. Sən də çala-çala gedirsən. Amma səndən bir daha xaişim var. Zonda hamıya deyərsən ki, Ağa Natiqili səni iki dəfə nakazat eləyib. Yazığım gəlir sənə, Ağa Natiq.
Sen oğlu bu gördün. Ama oğlun seni görmeyecek. Silah at yere. At silahı yere. Öldürüm onu. Ata. Yok kızım. Ver onu bura. Benim anımda öz hakkı hesabım var. Ağa! Ağa nədir? Bu nə səs idi? Nə səs? Elə bil nəsə şaqq elədi. Açın qapını! Xahiş edirəm, açın qapını! Öldürmək istəyirlər məni! Qapını açın! Xanımlar və cənablar! Təyyarəmizin heyətində dəyişikliklər baş verib. Təyyarəmizin yeni kapitanı Nəriman, yəni mən. Burada nə baş verir? Başa sal onayı. Başla şef. Sənə də başa salmaq lazımdır. Yo, hər şeyə özüm başa düşdüm. Başla şef. Aa! Ay heyvan! Neynisən? Başa salmaq lazım idi. Problem yoxdur şef. Bu dəqiqə hər şey başa salaram. Qardaşım, ay qardaş. Qardaşım. Deməli biz Moskvaya uçmaq istəmirik. Ona görə də sən samolyotu başqa yerə sürməlisən. Başa düşdün? Hə. Əla. Şo şef, başa saldım hər şeyi. Mumla alfersiz. Yıxıştır bunları. Ha? Baş üstə şef. Öldürdülər. Özüm ölümü öldürdülər. Deyirəm ana, bu boyda Əfqanistan keçdi. Heç burnu da qanamadı. Burada isə heç nədən getdi. Allah sənə rəhmət eləsin. Dostum. Bu burada nə edir? Ola, ağa nə edir? Dur gedə yerimizə, dur. Ola, sən də bir dəqiqə diyanda. Görmürsən, öldürüblər onu. Öldürüblər. Deyirəm ola, bu boyda Əfqanistan'a geçdi. Sənə onları hamısın, demirsən də, get bir dənə, molla çağır. Get, get. Ah, bunu niyə gətirdin? Necə ya niyə? Qəşəng qızdı da. Ana, bu niyə yatıb burada? Yatmayıb, öldürüblər. Öldürüblər. Hə, də, Əfqanistanda heç burnu da qanamayıb, burda isə öldürüblər. Gəl, mollanı çağır. Aa, bu da Viagra'dan öldü. Nə şərəb zat deyib, Viagra'dan ölsün, gec-gec danışma. Hə, bu da molla əmi. O da, ölən də budur. Allah rəhmət eləsin. Yaxşı, bilirsiniz də, adam öləndə birinci nə inəmək lazımdır? Yumaq. Bastırmaq? Yo. Birinci növbədə molla ilə qiymət danışmaq lazımdır. Mənim qiymətim 1000 dollar. Saçım? Estağfurullah! Bu naməhrəmi rədd eləyin burdan. Geç burada be, geç! Razısınız? Molla əmi, uzaqbaşı, cəmi cümlə atanı, məndə 200 dollar pul var. Problem yoxdur. Onu mənə 5 kimi verin. Qalan çatanda verərsiniz. Ah, yaxşı. Ah.
Fatih, sen sağsan. Tam görü. Anapu, bu kadar vaktim gitti. Salonda 10 tane kredi tutabilirdim. Beyiniz battı. Neyse. Dışalamaz kalın. Ha? Ana! Ha? Aha! Nece oldu ki ölmedin? Ha? Sonra da deyirler ki milli valutamız zayıftı. Yaxşı. Təyyarəni kim sürəcək? Mən. Sən təyyarə sürə bilirsən ki? Əlbəttə ki. Burada çətin nə var ki? Bir də bunun qabağı eləsən qabağa gedir, dalı eləsən dala. Bax. Nə qabağa, bu nə danışır? Getdi! Estağfurullah, estağfurullah. Ay cəmat! Ay cəmat! Ay cəmat! Qorxmayın! Özümüzə əl alın! Hamı sağ salamat çatacaq evinə işinə! Ay cəmat! Ay cəmat! Ay cəmat! İnsan dünyaya zəif gəlir. Amma səbr eləməklə hər bir bəlaya dözür. Ay cəmat! Ümidinizi itirməyin! Səbirli olun! Bu bir imtihandır! Dur, dur getdi. Ara! Əşi, 5 günlük dünyadır. Harada yer tapdıq, ora. Götür. Bu, qış mən sənə axı. Ala, mən taksi şoförüyəm, ala. Mənlə nəqliyyat agentliyi bacarmadı. Sən nə edəcəksən? İndi səhvimi düzəldərəm. Ay! Bəs pilotlar haradadır? Sonra başlasalaram. Vaxtımız gətirib ki, təyyarədə spesnaz var. Baba, durun uşaqlar. Baba, yavaş ol. Ala, sən burada nə edirsən? Dur, rədd ol buradan, ala. Sakal öyrətmək kimi olmasa qabağa eləsən qabağa gedir, dalı eləsən dala, başa düşdün? Dur, baş bayraq! Baş bayraq, ala! Ha, tixa! Özüm ölüm düzəldi, düzəldi ama! Ya, oldum ağa pilot. Bravo ağa, ağa. Ala, ağa pilot. Sen yara sürebilirsin ha? Ala, əsgərliyi de bir dəfə sürmüşəm. Belə də ki, mən Bakının yollarındakı dəlixanada taksi sürebilirəmsə, ala bunu gözü bağlı sürərəm. Ha, oğlum, gözlə məni. Papa gəlir yanıma. Necəsən?
Aşağı otur, arkanı görmürəm. Ne olur ki, neyin isə? Ala, evə gelirik, Bakıya. Ne Bakı ala? Başıma hava gəlib. Ala, mən Bakıdan başqa heç yerə uçan da öyləm. Xoşun gəlmir, gəl özün üçün. Ya sən, mən dediyim yerə sürəcəksən. Ya da ki... Ya da ki nə? Ya da ki öləcəksən. Ala, mən Bakıdan başqa heç sənə gedən də öyrəm. Nə istəyirsən elə? Öldür onu. Başla şef. Adım, sən neynədin? Xiyar. Ürəyindən vurdunuz ölmədin. Mən də dedim, təyyərə düşsün, yerə 100% diyorsun da. Orada biz də öləcəyik. Aa, doğrudan, onu fikirləşmədim. Yan damar öpündü Süreyyə. Allah sənə nə demədim o, səsi çıxartma. Dal, mənə kömək lazımdır. Nə lazımdır? Mən sənə deyəndə... O qırmızı knopkanı basarsan. Baş üstə. Allah, davay, bas! Allah! Allah, demədim o səsi çıxartma! Allah, sən qırmızı knopkanı bastın! Bəşim, mən hardan bilim hansı knopkanı bastım? Bilmirsən, daha sonucam! Tamam, mənə diqqətlə qulaq as. Mən 1-2-3 deyəndə şturvalı çəkirəm üstümə. Sən qoşursan stabilizatoru, elironları da açırsan. Mən də bu momenti, sürəti başlayıram azaltmağa. Başa düşdün, hazır ol. 1 2 Oh, acını öyrəm. Sardan heç deyiməmişəm. Ala, gör mən kimdən kömək istəyirəm, Ha, möhkəm durun, Bakıya çatırıq. Hörmətli sərnişinlər, bir neçə dəqiqədən sonra təyyarəmiz Bakı şəhərinə inəcək. Ala, Bakıya yox, Bakının aeroportuna. Ala, Bakının aeroportuna kimi benzinimiz var. Görmürsən, Srelkan oldan aşağıdır. Ala, ağa nadir. Dedim Bakıya, značit Bakıya. Sizə kvadratını 2000-dən artıq verə bilmədik. Ala, 15 kvadratlıq öyümüz var. Yatanda da ayaq üstə yatırıq. Sən də bizə 30 min pul versən. Ala, Harry, Qarozi, 30 minə bu evi heç kim sökə bilməz. Başa düşdün? Çorçluyum, görüm 30 mini. Biraz yavaş dur da. Ne olub ki? Qabaqda radar var. Ala, göydə nə radar? Bakıda hər yerdə radar var. Hə, düz deyirsən. Elə bil, badi küvvədə öl, badi radardır. Olub. Nə saxladın la? Ala, görmürsən, trastdur. Taksi ilə yarım saatə çatarsınız. Nə edirsən lan?
Ola bərk dur, iki təkərə qaldırıram. Oy, başıma xeyir. Oy, boy, bu sensasiyadır. Ay, nə yalan danışırsın, ay? Hələ bir ora bax görüm. Ay, nə port ilə budur buraymışsın. Get özünə. Ola, bu nə səsdir? Ola, at ondan səni. Heç bunun yeri idi. Vəxti. Yaralı tut, amma diqqətli ol. Nə olub ki? Gəlirəm indi, tez elə. Ara bayırda bir tane soğuk var. İçi de bıraksın. Paraşütle tollanmaz. Doğurdum valla. Bariyat kadı burada. Hari, kaydısında de. Ya akçı. Hazır olun. Dua eliyin. Getirik asatkıya. Uşaqları lapağını çıxardıblar. Uje şəhərdə samolyotla avtoşluq eləyirlər. Hə, sabah cəmaatın üstünə raket də sürəcəklər. Çatmış o. Sağ olsun bizim pilotlar.
Ömründe hala böyle pasatkı eləməmişəm. Bu ne de la? Moskvala Bakı oxşayır ki. Ola deyən ona la. Uşağın anası zəng eləyib. Alo. Salam ay kişi. Ne haber var? Uşaq oldu. Uşdulun mu ver? Güzel göyçək. Kızımız olur. Bir daha deyən. Sen ne danışırsan, ne kız, biz Uzi'deki bu boyda hakkı hesabını ödür. Bu ne haberdi verirsen bana? Bu hele harasıdır. Sana bundan da yaxşı haberim var. Uzi'deki hakkı hesab, əkiz kızımızın əlidir. Birincinin dalında gizlenir. Senden bir tane xayişim var. Yine dikkatle bakabilirsin. 100% kızdılar. Narahat olma. 1000000% kızdılar. Serjant Musayev, siz dayanma durma kaydasını pozmuşsunuz. Ona göre de size elektron protokol tertip edeceğim. Hürmetli sernişinler. Kəmərlərimizi bağlayın, təyyarəmiz göyə qalxır. Gəminin yeni kapitanı Ağa Natiq. Kışda, yazıda, yayıda, payızıda Saçmək zaman iki propqalarda Taksim'den.